İlham Əliyevin plakatlarını, ailəsinin plakatlarını ayağımızın altına atmaqla, bax buradan açıq şəkildə deyirəm, İlham Əliyevi sındırmaq istəyirik və sındırırıq da Azərbaycan xalqının gözündə. Yəni o toxunulmaz deyil, nə o toxunulmazdır, nə arvadı, nə qızları, nə onun tulaları, Əli Nağıyev, Vilayət Eyvazov, Fuad Muradov, Rövnəq Abdullayev, Anər Əlizadə, Kəmaləddin Heydərov, Cavid Qurbanov, nə Zir, nə Zibil, nə Axırıncı Yolun adamları ayağımızın altında siz zibil qədər dəyəriniz var. Və xalq da bunu bilsin ki, bunlar zibilxanaya layiq olan adamlardılar və gözünüz qorxmasın. Qorxmalı olan hər şeyi biz üzərimizə götürüb və bunları sındırırıq. Və təşəkkür edirəm Meşad bəy sizə də, Məhəmməd bəy ki, o plakatları siz çıxartmışsınız və onlar bax həqiqətən də yəni İlham Əliyevin başına bir qapaz vurur o plakatlar. Bir üstdəki o plakatların üstündə yeriməyimiz İlham Əliyevin elə bir ki başının üstündən bir üfunət iyi verən bir necasət dökür onun da ailəsinin və ona görə də ilanır. Tural bəy, sizdə çox dəqiq informasiyalar var, danışmışıq. Və növbəti ölkələrdə həmin plakatla biz orada peyda olacağıq və kimlərin evlərinin qarşısında olacağıq, necə olacağıq, gələn ayın sonunda bunun şahidi olacaqsınız. Deyirik, edirik sonuna qədər. Çünki bu pullar, bu sərvət bizimdir. Azərbaycan xalqınındır, Azərbaycan körpələrinindir, qazilərindir, şəhid ailələrindir. Və mən burdan Azərbaycan hakimiyyətinə səslənmək istəyirəm ki, sizə sürprizlərimiz çox olacaq. Bir günlərin Paris deyik, bir günlərin Bazel deyik, bir günlərin Belçika deyik və bir günlərin Londonda. Ən əsası da bir günlərin İlham Əliyev sənin evinin içərisində olacaq biz. Və səni Qəddafinin durumuna, səni Hüsnü Mübarəyənin durumuna salacaq. Çünki diktatorların sonu o formada olmalıdır. Və əmin ol ki, sən də bir günləri o diktatorlar kimi kanalizasiya quyusundan çıxacaqsan və sənin yerin həqiqətən də oradır İlham Əliyev. Əclaflığınıza, şərəfsizliyinizə, alçaqlığınıza davam edin. Biz də öz yaxşılığımızdan, Azərbaycan xalqının haqqını tələb etməkdən geri qalmayacaq İlham Əliyev. Sən elə et, biz də belə edək. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.